Hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Xırdalan şəhərinin mərkəzində kupçalı və əşyalı olaraq satılan 3 otaqlı əla bir mənzil çəkib təqdim edirik. Mənzilimiz Heydər Parkının qarşısında premium kompleks Abşeron City-yə məxsus binada yerləşir. Ümumi sahəsi 115 kvadratdır. 3 otağa çox super düzəlib, çox əla bir proyekti var və qeyd edim ki, mənzildə şəxsi əşyalar xaric, elektronika, mebel, bütün əşyalar qalacaq və bu pişik qalmayacaq, bu pişik gedəcək. Deməli, bura mənzilimizin qonaq otağı və studiya tipli bir mətbəxdir. Çox əla bir proyekti var. Orta mərtəbədə yerləşir. 115 kvadratdır, 157 min manat. Real alıcı ilə mənzilə baxandan sonra qiymətdə razılaşma olacaq. Sağ tərəfdə mətbəx hissəsi nəzərə alınıb. Ətraflı olaraq çək təqdim elə burada. TV stand yığılıb, burada oturmaq üçün yer, stol stulu ora nəzərə alınıbdır. Bura əslində mətbəx və yataq otağından ibarət olub. Sadəcə ev sahibi öz istəyinə uyğun olaraq studiya tipli bir konsept yaradıb və çox əla bir proyektdir. Gəl. Kvadratı 115 kvadratdır, qiyməti 157 min manat, real alıcı qiymətdə razılaşma olacaq. Heydər Parkının qarşısında Abşeron City-yə məxsus binada yerləşir, çıxarışlı bir mənzildir. Mənzilin əsas giriş hissəsi burada iri bir mebel yığılıb, bütün əşyalar, mebellər qalır. Əslində bu mənzildə mənzilimizin qonaq otağı bu hissədir. Sadəcə ev sahibi qonaq otağını iri bir yataq otağı kimi istifadə edir. Görürsünüz, bu mebellər də qalacaq, çıxarılmır. Pişik, sən qaşınırsan, sənə də satacağam. Sanitar qovşağı, yəni 115 kvadratı 157 min manata əşyalı olaraq satıldığını nəzərə alsaq, çox əla bir proyektdir. Sizi də satacağam, siz də çox səs eləyirsiniz. Və burada mənzilimizin ikinci yataq otağı, iki yataq otağı, mətbəx və qonaq otağı studiya tipli bir mənzildir. Gün vuran bir mənzildir, havalı bir mənzildir, orta mərtəbə, orta blokda yerləşir. Çox əla bir kompleksdir. Deməli, proyekt əladır, əşyalar əladır, bahalı, qəşəng, ucuz bir əşya yoxdur. Şəxsi əşyalar xaric bütün elektronika, mebel qalır. 115 kvadrat 157 min manat kupçalı mənzildir. Mənzillə bağlı əlavə nəsə sual olarsa, məlumat almaq istəsəniz, aşağıda qeyd olan nömrəmizə əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olub, videonu bəyənib bizi izləməyi unutmayın. Dəyərli izləyicilər, sizin də Xırdalan şəhərində əmlakınız varsa, əmlakınızı tez bir zamanda satmaq istəyirsə, təbii ki, bizə müraciət edə bilərsiniz.